Rayon Corat qəsəbəsinə evimə gedəndə 40 dəqiqə maşından düşmədim, çünki 20 quduz it dayanmışdı. İnanın ki, maşından düşsəydim, məni parçalayardılar. Bilmirdim nə edim. Bu sözləri aparıcı Mətanət Əliverdiyeva Xəzər axşamı verilişində deyib. O, aidiyyatı qurumlardan yardım istəyib. Tıxacla gedib 11-ə işləmiş Corata çatmışam. Bir saatda maşında gözləmişəm. Aidiyyatı qurumlardan çox xahiş edirəm ki, bir tədbir görsünlər. 2 ildir o ərazidə yaşayıram, amma bu qədər iti bir yerdə görməmişdim. Heyvanların qətlinin qəti əleyhinəyəm, başa düşürəm, bəlkə də acdılar. Bir ikisi olsa özünü qorumaq olar. Son zamanlarda da itlərin uşağa hücumunu gördüm, dəhşətli dərəcədə qorxdum.